Bugün də 2 ədəd gözəllik bazarlığımız hazırlandı. Səbətimizin tərkibində qəşəng bir ədəd asatirin. Gözəl qaydada görürsünüz, səbətlərimiz düzülüb buradan. Sonra burada varımızdır qəşəng kənd solpalarımız, asatirinlərimiz. Hər səbətə bir ədəd belə təzə kəsilən asatirin qoyulacaqdır. Təzə. Kənd solpalarımızdır. Yenə təzə səhər tezlərindən kəsilib hazırlanıbdır. Hər səbətə bir ədəd quzu, qəşəng belə körpə, kök, əmlik quzu, bir ədəd çəpiş qoyulacaqdır. Səhər tezlərindən kəsilib yenə də bunlarda. Sonra dananın sümüksüz əti var, yerli sort danalarımızın ətidir. Dananın bel ətindən hazırlanan bastırmasıdır. Limonlarımız, meyvələr hamısının ən gözəli, ən seçilməsi, həm tərəvəz, həm meyvələrin hər şeyin ən keyfiyyətlisi yığılıb hazırlanıbdır. Təzə qırmızı moruğumuz, yeri, Dədəbaba sort Təbriz üzümü, hamısının seçilməsi dənə-bədənə seçilib hazırlanır. Sonra burada varımızdır ləpələr, görürsünüz hamısı kilo yığılıbdır, hazırlanıbdır. Nanə suyumuz var burada, badamlı ağcılar mürəbbəmiz var, gülafımız var, birisi. Hər bazarlığa bir dənə ramka, qəşəng təzə zoğalımız, xalis çiçək balının ramkası qoyulur, bütöv formada. Gəncə paxlavası bir mecmuayı burada var. Qəşəng camış qatığımız var qazanda. Ağartı məhsulları ilə görürsünüz. Şirin çörəyimiz var, naziyimiz. Qəşəng çeri pomidorun turşusu var. Sonra burada deməli gördüyünüz kimi qəşəng inək pendirimiz, təzə inək pendiri, yağlı şorumuz var. Təzə keçi pendiri var. Camış südünün üzündən yığılan camış qaymağımız, motal pendirimiz var bankada, xalis qatıqdan hazırlanan nəhrə yağı, göyərtiləri, çörəkləri, dağ çiçəkləri, sodlar ununun çörəyi, Gəncə döyğası, hamısının ən gözəli, ən seçməsi maşallah yığmışıq. Bu günləri 2 ədəd səbətimiz müştərimizə təhvil veriləcək.